Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Azərbaycan İsraildən Arov 3 müdafiə sistemini almaq imkanını nəzərdən keçirir. Yeni Sabah Gürcüstanın 1-ci kanalına istinadlı xəbər verir ki, bu barədə olan məlumatı ölkənin hökumət mənbəyinə əsaslanaraq İsrail mediası yayıb. Kütləvi informasiya vasitələrinin yazdığına görə tərəflər arasında razılıq əldə olunacağı təqdirdə Azərbaycan müdafiə qabiliyyətini xeyli yaxşılaşdırmış olacaq. Arov 3-ün işləməsi əhəmiyyətli maliyyə imkanları ilə əlaqədardır. Çünki sistemdəki hər bir raketin qiyməti 2,2 milyon dollardır. Ermənistanın paytaxtında Qarabağ erməniləri növbəti etiraz aksiyası keçiriblər. Konkret az xəbər verir ki, Yerevanda hökumət binası önündə toplaşan sakinlər hökumətin onları ev, işlə təmin etməsi barədə 45 gün əvvəl yazdıqları kollektiv məktuba cavab verilməməsindən giləyləniblər. Bugünə qədər cavab almamışıq hökumətdən niyə bizə gələcək planları və taleyimiz barədə açıqlama vermədiyini soruşmaq istəyirik deyə etirazçılardan biri söylüyüb. İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan İranın Ermənistana və Dağlıq Qarabağa yanacaq tədarükünün Azərbaycan tərəfdən blokadası yol verilməzdir. Fikri İrandakı rejimin uzun illər gəzdirdiyi müsəlman İslam təəssübkeşliyi və qardaşlığı kimi saxtakarlıqlardan ibarət maskanın elə bu rejimin özü tərəfindən cırılmasıdır. Bu artıq qaradan o tərəfə rəngi yoxdur deməkdir. Bir tərəfdən Qarabağın İslam torpağı olduğuna dair fətva verib, digər yandan Azərbaycanın nəinki razılığı olmadan əksinə dəfələrlə xəbərdarlıq edilməsinə rəğmən oradakı erməni separatçılarına yanacaq. Digər yüklər göndərmək nə İslama, nə qardaşlığa, nə qonşuluğa, nə də əxlaqa, insanlığa sığır. Hələ bunun qarşısının Azərbaycan tərəfindən alınmasına Xarici İşlər Nazirliyi başçısı vasitəsilə etiraz etmək isə həyasızlığın, abırsızlığın İran dövləti səviyyəsində açıq təzahürü və etirafıdır. Bu baxımdan İran doğrudan da Ermənistanla eyniləşib və doğmalaşıb. Əgər Azərbaycanın ərazi bütövlüyünü tanıyırsansa, bizi Qarabağdakı qələbəmiz münasibəti ilə güya təbrik edərsənsə, o zaman sənin maşınlarının Laçın dəhlizində Xankəndidə hansı iti azıb? Həmin Abdullahyan ağası Xameyninin təhlükəsizliyini başqasının hesabına təmin edə biləcəyini düşünən, tezilə bunun şapalaq alacağını bilsin kimi bir dini liderdən daha çox Kabadayı kriminal avtoritet leksiyonunda açıqlamasından dərhal sonra daha da uzağa gedərək İran rejiminin əsas qarın ağrısının səbəblərindən birini söylədi. Dağlıq Qarabağın azad edilməsindən sonra xoşa gəlməz hadisələr baş verdi. İsrail bu fürsətdən istifadə edərək Azərbaycanın bir sıra bölgələrində yer alaraq İran sərhədlərinə yaxınlaşmağa çalışdı. Birincisi, məntiqlə din xadimi Ayətullah adlanan adam sülhdən, ədalətdən, insanpərvərlikdən danışmalıdır. Çünki dürət, nifrət, hədə, qorxu yağdırmamalıdır. Xameyninin şapalağına gəlincə isə o ən çox İrandakı rejimin özünə, daha sonra isə Allah şükür Paşazadə başda olmaqla Azərbaycanda onu özünə ağa sayanlara yaxud İranın Azərbaycana qarşı riyakarlığını sığallamağa, mallalamağa çalışan İran başlara, məzhəbçilərə yaraşır. Xameyni bu açıqlaması ilə həm də onları cəmiyyət xalq qarşısında xəcalətlə etdi. Eyni zamanda İran pərəstliyi məzhəbçiliyin nə qədər çürük, səviyyəsiz və riyakar xətt olduğunu göstərdi. Nəhayət Xameyninin şapalaq söhbəti belə nəticəyə gəlməyə əsas verir ki, deyəsən Azərbaycanın 44 günü müharibədə Ermənistana vurduğu şapalaq ondan ötüb İrana dəyib. İkincisi, İran rəsmisi Dağlıq Qarabağın azad edilməsindən sonra xoşa gəlməz hadisələr baş verdi. Desə də, Tehrandakı rejim üçün əsas xoşa gəlməz hadisə elə Qarabağın işğaldan azad edilməsi faktının özüdür. Bunu müharibədən sonra İranın atdığı bütün addımlar Zəngəzur dəhlizinin qarşı çıxması Ermənistanla əlaqələri daha da gücləndirməsi, Qarabağdakı separatçılara Azərbaycanın iradəsinə zidd olaraq hər cür yardım göstərməsi, özünün Azərbaycandakı 5-ci kolonunu aktivləşdirməsi, sərhədlərimiz yaxınlığında hərbi təlimlər keçirməsi, Bakıya hədə qorxu gəlməsi və s. sübut edir. Bugün Ermənistanla İran-Azərbaycan münasibətlərinin gərginləşməsi toy bayram kimi qeyd olunur. Çünki ermənilər də İranın zaman-zaman Türkiyənin Türk birliyinin əleyhinə olan fəaliyyətlərini yaxşı bilir. Bugün məhz İranı yeri gələndə Rusiyadan artıq dərəcədə özlərinə arxa dayaq hesab edirlər. Bu nailiyyətə görə İran rejiminə bütün müsəlman dünyası adından böyük bir dırnaqarası minnətdarlıq düşür. Ancaq kimin nə danışmasından, harda təlim keçməsindən, hara raket atmasından, kiminlə dostlaşmasından asılı olmayaraq ötən əsrin 80-ci illərində qalan İran və onun kimilər bilməlidirlər ki, Azərbaycan 20-30 il əvvəlki Azərbaycan deyil, ona 70-ci illərin tanklarını kraskalayıb təlimlər keçməklə, küçə səviyyəli bəyanatlar, açıqlamalar verərək hədə qorxu gəlməklə nəyəsə nail olmaq mümkün deyil.
Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayan İrana işgüzar səfəri çərçivəsində bu ölkənin yerli İrna Xəbər Agentliyinə müsahibəsində Azərbaycanın ünvanına təhqir və böhtanlar yağdırmaqda davam edib. Konkretas xəbər verir ki, işğal olunmuş torpaqlarının azad olunması istiqamətində aparılan əməliyyatları təcavüz adlandıran erməni nazir Azərbaycanın bölgədə sabitliyə və təhlükəsizliyə təsir göstərməkdə davam etdiyini iddia edib. Sərsəmləməsini davam etdirən nazir daha sonra üçüncü ölkələrin davranışlarını ittiham edib. İddia edib ki, Ermənistan bölgədə uzun müddətli sabitliyi yaratmaq səylərini davam etdirir. Daha sonra İranın tərəfinə keçən nazir onun bölgədə gərginliyi azaltmaqda və sabitliyi təmin etməkdə rolu və potensialının göz qabağında olduğunu deyib. Bunun bariz nümunəsi kimi İranın Ermənistan sərhədlərinin toxunulmazlığı ilə bağlı dəqiq mövqeyini göstərib. İnanırıq ki, İranın regional proseslərdə iştirakının genişləndirilməsi yalnız ölkələrimiz arasındakı dostluq və qarşılıqlı faydalı tərəfdaşlıq kontekstində deyil, həm də bölgənin dinç, təhlükəsiz və firavan gələcəyi naminə müsbət təsir göstərəcək. Mirzayan qeyd edib ki, Ermənistan İranla ikitərəfli mehriban qonşuluq münasibətlərini yüksək qiymətləndirir. Ermənistan ilə İran arasındakı əməkdaşlıq, sülh, inkişaf və sivilizasiyalar arası dialoqun gündəmini rəhbər tutan ölkələr üçün yaxşı bir nümunə ola bilər. Ermənistan və İran kimi qədim sivilizasiyaların daşıyıcıları dini və milli tolerantlıq, qarşılıqlı hörmət və etimad eyni zamanda gələcəyə görə qarşılıqlı məsuliyyət isə xarakterizə olunur. İrəvanın 3+3 təşəbbüsünün münasibətini şərh edən nazir qeyd edib ki, Ermənistan hesab edir ki, istənilən regional əməkdaşlıq aşağıdakı şərtlərə cavab verəcəyi təqdirdə səmərəli ola bilər. Format tam əhatəli olmalıdır. Bütün əlaqədar dövlətlər arasındakı münasibətlərdə müsbət meyllər göstərən inkişaflara əsaslanmalıdır. Əks təqdirdə bu, bütün dövlətlər arasında iki tərəfli münasibətlərdə mövcud problemlərin çox tərəfli formata keçirilməsinə gətirib çıxara bilər. Bu da çox tərəfli format çərçivəsində və iki tərəfli dialoqa mane ola bilər. Son hadisələrdə Rusiyanın roluna da qiymət verən nazir iddia edib ki, Ermənistan və Rusiya müttəfiq münasibətləri qarşılıqlı dəstək və öhdəliklər ilə bağlıdır. Yeri gəlmişkən infrastrukturdan danışarkən qeyd olunmalıdır ki, istər sənəddə, istərsə də infrastrukturun açılması kontekstində Ermənistan ərazisindən heç bir dəhlizin təmin edilməsinə dair heç bir söz olmayıb və ola da bilməz. Nə zaman mənim fərmanımı versələr, Xan kəndinə gedib ermənilərlə işləyəcəm, onları müsəlman edəcəm. Kanal Az xəbər verir ki, bunu Modern Azad Müsavat Partiyasının sədri Hafiz Hacıyev deyib. O, Xan kəndi şəhərinin miri olmaq istədiyini bəyan edib. Mən ora gedən gündən görəcəksiniz, ermənilər quzuya dönəcəklər, bizim bütün şərtlərimizi qəbul edəcəklər. Xan kəndi yaşayan ermənilər Ermənistan hakimiyyətindən çox narazıdırlar. Onlar bizim idarəçiliyimizin həsrətindədirlər. Əlaqələrimiz var. Ermənilər mənə zəng edirlər, saytlarımızı izləyirlər, Azərbaycan dilini də bilirlər. Bizim bəzi məmurlara Allah insaf versin, imkan etsələr Xan kəndində Azərbaycan idarəçiliyini geri qaytararam. Təcili ora fərman verilməli, Xan kəndi Qarabağın mərkəzi olmalıdır. Şuşa da, Xocalı da, Hadrut da bütün Qarabağ ərazisi ora tabi olmalıdır. Dünya isə görməlidir ki, Xankəndinin meri Azərbaycanlıdır. Partiya sədri deyib ki, Xankəndidə mer olsa muavinini ermənilərdən seçəcəyinə söz verib. Heç bir problem yoxdur. Onlar bizim şərtlərimizlə razılaşırlar. Dövlət hansı sərəncamı versə biz hazırıq. Xankəndidəki ermənilərin öhdəsindən elə mən gələrəm. Xankəndidə məskunlaşan ermənilərin müasir müsavat partiyasına üzv olmaq istəyib istəmədiyinə gəlincə, Hafiz Hacıyev bunun üçün hələ tez olduğunu söylüyüb.